Rusiya strateji silahların azaldılması müqabiləsindən çıxmaqla tərəfdaşlığa son qoyub. Axaras xəbər verir ki, bu barədə NATO baş katibi Jens Stoltenberg danışıb. O bildirib ki, soyuq müharibənin sonunda Rusiya ilə daha yaxşı münasibət quracaqlarına inanırdı. Buna görə də biz etiraf etməliyik ki, bu müharibənin sonunda Rusiya ilə normal münasibətlərə qayıtmaq olmayacaq. Geriyə dönüş yoxdur deyə Stoltenberg vurğulayıb. Qeyd edək ki, ötən gün Rusiya prezidenti Vladimir Putin Rusiyanın strateji hücum silahlarının azaldılması müqaviləsində iştirakının dayandırılması barədə qanun imzalayıb.